74 saylı Lənkəran kənd seçki dairəsində Milli Məclisə seçkilərin nəticələrinin ləğv olunması ilə bağlı xəbərlərə münasibət bildirilib. Lənkəran kənd seçki dairəsinin sədri Əlifsət Quliyev açıqlamasında yayılan məlumatları təkzib edib. Onun sözlərinə görə, müvafiq dairə üzrə qanun pozuntuları aşkarlanmayıb. Kimsə seçilmir, qalib gələnə iftira atmağa başlayır. Belə şeylər həmişə olur, deyə Əlifsət Quliyev əlavə edib. Qeyd edək ki, Mərkəzi Seçki Komissiyasının Milli Məclisə növbədənkənar seçkilərlə əlaqədar açıqladığı ilkin nəticələrə görə 74 saylı Lənkəran kənd seçki dairəsinin lider namizədi Hadır Rəcəblidir. Sözü gedən məsələ ilə bağlı açıqlama verən Hadır Rəcəbli son qərarı Mərkəzi Seçki Komissiyasının verəcəyini bildirib. Yazılanlardan mənim də xəbərim var. Seçkilərin gedişatı ilə bağlı heç nə deyə bilmərəm. Qərar MSK-dan asılıdır. Qanunvericiliyə görə 10 gün müddətində Mərkəzi Seçki Komissiyası məsələyə münasibət bildirməlidir. Allaha pənah. Ümid edirəm ki, hər şey yaxşı olacaq.